Dəyərli izləyicilər, növbəti təqdim edəcəyimiz mənzil İnqilabda bir nömrəli Asan xidmətin yanında yerləşir. Mənzil 18 mərtəbəli binanın 16-cı mərtəbəsində 111 kvadrat metr sahəyə malikdir. Bu mənzilin qonaq otağıdır. Mənzil tam yeni təmirdən çıxıb, yəni yaşayış olmayıb. Mənzilin mətbəxinə keçid edək. Mətbəxdən eyvana çıxış var. İstilik sistem kombi, istilik sistem çəkilir, yəni isti pol var. Əzizəcə keçək mənzilin əsas yataq otağına. Və digər ikinci yataq otağı. Mənzilin təmirində çox yüksək keyfiyyətli materiallardan istifadə olunub. Bura mənzilin çamaşırxanasıdır və burada ümumi hamam otağıdır. Bir sanitar qovşaq və ümumi hamam otağıdır. Dəyərli Reklam izləyiciləri, bizi izləməyi unutmayın. Gələn görüşlərinə dək sağ olun.